Bugündən polis tərəfindən maska taxmayan vətəndaşlar inzibati qaydada cərimələnəcək. Pravdazın xəbərinə görə bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib. Qeyd edək ki, epidemiya əleyhinə sanitariya, hiyena və karantin rejimləri dövründə tənəffüs yollarını qoruyan fərdi vasitələrdən istifadə ilə bağlı müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilən tələblərin pozulmasına, habelə vəzifəli şəxslər tərəfindən həmin tələblərin pozulmasının qarşısının alınmamasına görə fiziki şəxslər 50 manat məbləğində, vəzifəli şəxslər 100 manat, hüquqi şəxslər 200 manat məbləğində cərimə ediləcək. Bu, Prezident İlham Əliyevin təsdiqlədiyi inzibati xətalar məcəlləsinə edilən dəyişiklikdə əksini tapıb. Sözü gedən xətanın inzibati tənbih almış şəxs tərəfindən inzibati tənbih vermə haqqında qərar qüvvəyə mindiyi gündən epidemiya əleyhinə sanitariya, hiyena və karantin rejimləri dövrü başa çatana dək təkrar törədilməsinə görə fiziki şəxslər 100 manat, vəzifəli şəxslər 200 manat, hüquqi şəxslər 400 manat məbləğində cərimələnəcək.